Bu gördüyünüz evdə bir ana vətən üçün bir oğul, torpaq üçün bir şəhid, xalq üçün xalqını sevən bir polkovnik leytinant boya başa çatdırıb. Ağdamdan məcburi köçkün olaraq gələn ailə Bərdədə məskunlaşıb və övladlarını doğma yurt yuva həsrəti ilə böyüdüblər. Bəlkə də elə buna görə də polkovnik leytinant Mehman Qəmbərov aprel döyüşlərində xüsusi şücaət göstərib, 2-ci Qarabağ döyüşlərində isə öz istəyi ilə irəli atılıb. Şəhidin ailəsi onun həyat və döyüş yolundan danışıb. Anası çətinliklərlə böyütdüyü övladını vətən uğrunda şəhid olduqdan sonra daha çox sevdiyini bildirir. Biz Ağdamla Qaşqın, köşkün gələndə Mehman 5-ci sinifdə oxuyurdu. Ağdamdan çıxdıq, gəldik, bura döküldü, bax bu yurda. Mehman burada bu qəsəbələrdə oxudu, 11 illik qutardı. Dedim, işini ver, müəllimliyə gəl, biz qoca adamlar, bizim yanımıza, dedi, yox. Mən hərbiyə gedəcəm, mənim dövlətim hərbi lazımdır, sabit lazımdır. Elə o minvandan da 11 illik qutardı, getdi, Ali Məktəbə qəbul olundu. Oradan leytinə türübbəsi ilə Sulu Təpədənə doğru yollandı. Orada da biraz işlədi, oradan Qədəbəyə getdi, yolladılar. 5 il. Qədəbəydə də 5 il işlədi. Ondan sonra bütün bölgələrə Mehman təyin olundu, getdi işlədi. Nə deyim qızım, Mehman 17 yaşında bax bu gördüyümüz daxaldan çıxıb gedib. 39 yaşında yenə gəlib bax bu daxalın darvazasından deyim elə. Son mənzilə gedib. Şahidlikdən bəri bunu daha bir yaxşı oğul kimi qəbul edirəm. Yaxşı bir oğul kimi qəbul edirəm ki, sən bizim hamımızın üzünağ elədin. Prezidentin də üzünağ elədin. Torpağını aldın, dişli yarattın. Bir sən yox, bütün şəhidlərin adından deyirəm. Allah Xudavənd eləm, yerdə qalanlara dəyməsin, qazılara hasat bir malıca çatsın. Mən bu bir ildə bəlkə də ölmədiyimin səbəbi o hərbiçilərdir. 15 illik saldatları dəstə-dəstə gəlirlər, bax o da o şəkildə olar, bax. Dəstə-dəstə gəlirlər, Mehmanın yaxşılığından, Mehmanın yoldaşla dolanmağından, saldatla dolanmağından, vətəni çox istəməyindən o qədər danışırlar ki, qızım, bəlkə də o 17 yaşına cəm Mehmanı mən elə çox istəməmişdim. İndi çox istəyirəm ki, nə xoşbaxtanayım ki, mən Mehmanla nasıyam. Mənim üçün bütün Azərbaycan ölkəsi var ha, onun hamısından mənim üçün şirin, əziz, yaşamağıma ürəyim gələn yer bərdədir. Ona görə Mehman buradadır. Mehman haradadırsa, bana əziz oradır. Mən şəhid polkovnik leytenant Mehman Qəmbərovun qardaşı Cavid. Mən qardaşım haqqında onu deyə bilərəm ki, biz məcburi köçkün düşəndə qardaşım 5-ci sinifdə oxuyurdu. Qardaşımın orta təhsili məcburi köçkünlüyünə keçib. 1998-ci ildə Ağdam 130 sali köçkün tam orta məktəbi, yaşadığımız yerdə yerləşən məcburi köçkün məktəbini bitirib, 98-ci ildə Azərbaycan Ali Komandirlər Məktəbinə, Heydər Əliyev adına, Hərbi Komandirlər Məktəbinə daxil olmuşdu. Oxuduğu illərdə hər il o vaxtı türk müəllimləri dəstəyirdi. Tərifnamələri var, hər il göndərmişdilər biz onu. Oxuduqdan sonra Azərbaycan ordusunun generalı Lənkəran Əliyev tərəfindən seçilərək təlim-tədris mərkəzində zabit kimi işləmişdi. Baş leytenant rütbəsi orada verilmişdi və sonra döyüş bölgəsini seçərək Qədəbəyi seçmişdi. Qədəbəydə biz adla deyirik, qanlı peravar deyilən bir post var ki, döyüşün əsas ağır yerlərindən biridir. Mehman oranı seçdi və 5 ildə orada xidmət etdi. Sonradan Mehman Müdafiə Nazirinin əmri ilə Cəlləbat rayonu Ensali hərbi hissəyə göndərilmişdi. Oradan MTO kursuna göndərildi. MTO kursunda Azərbaycanda Milli Ordu üzrə birinci yerə çıxmışdı. Sonra oradan Müdafiə Nazirinin yeni əmri ilə Astara şəhərinə köçürülmüşdülər. Sonra Lənkəran şəhərinə köçürüldülər və mayor rütbəsi təqdim olmuşdu. 2015-ci ildə Azərbaycan ordusu tərəfindən seçilib Türkiyəyə göndərilmişdi. Türkiyədə keçdiyi kurs bitdikdən sonra qayıtdı Azərbaycana.
Füzuli şəhərində, Füzulinin döyüş bölgəsini seçdi və orada aprel döyüşlərinə həmin ərazidə iştirak elədi. Və həmin döyüşdən sonra da qardaşıma polkovnik leytenant rütbəsi verildi. Polkovnik leytenant rütbəsi verildən sonra qardaşım İnsali hərbiçisinin hərbiçə komandir müavini vəzifəsində təyin eləndi. Və həmin vəzifədə də işləyirdi. 27 sentyabr 2-ci Qarabağ müharibəsi başlayanda qardaşım İnsali hərbiçisindən döyüşün ilk saatlarında, hansı ki təminatın rəisi idi o, döyüşdə iştirak etməməli idi. Amma döyüşün ilk saatlarında, ikinci, üçüncü saatlarında müraciət edib özü hərbiçə komandirinə ki, mən döyüşləri aparmaq istəyirəm. Və böyük bir dəstə seçərək döyüşə qoşulmuşdu. Həmin döyüşlərdə erməninin 30 ildə yaratdığı istehkam səngərləri deyək biz. Həmin onları, bəli, həmin xətləri itkisiz keçmişdi. Və onun zabit yoldaşlarının birinin dediyinə görə, deyir orada bir şeyə deyir, şükür elədi ki, döyüş deyir, arası bir yarım saat fasilə vermişdi. Deyir, söndü baxdı ki, bütün şəxsiyyət yerində deyir ki, şükür, mən itkisiz gedirəm irəli. Və bu gedişinə də inşallah biz Şuşaya itkisiz gedəcəyik. Hər bir əsgər mənim üçün əzizdir. Heç kim itki verməsin deyə, deyir, mavinlərinə tapşırıq verdi. Əsgər birinizi qoruyun. Ondan sonra Füzulinin bir neçə kəndlərini azad etmişdilər. Sentyabrın 30-unda qardaşım ikinci əməliyyatı, yəni kəndlər alınandan sonra gün ərzindəki ikinci əməliyyatı yerinə yetirərkən düşmənin atdığı mərmi nəticəsində şəhid olmuşdu. Və demək olar ki, dəstəsində də ilk şəhid öz oldu. Dostlarından biri mənə zəng etdi ki, biz sizə gəlmək istəyirik. Dedim, niyə gəlmirsiniz ki? Mən soruşdum ki, tək gəlirsən mi? Dedi, yox. Mən ora mehmanla gəldim. Mən onda pis oldum ki, necə yəni, mehman döyüşdə daxil, sən nə danışsan? Dedi ki, başın sağ olsun. Mehman şəhid oldu. Mən özümü toplaya bilmədim. Və ona cavab vermədim ondan sonra. Biraz keçəndən sonra bir də zəng elədi. Dedi, biz yoldaq, gəlirik. Və gəldilər, qardaşımla görüşdük. Mən tək ağdam yox, bütün işğaldan azad olunan torpaqları istəyərdim gəzim. Amma məni boğan bir şey var ki, oranı mehmansız gəzə bilmərəm. Sevinirəm azad olunduğuna görə torpaqlarımız. Qardaşımla qürur duyuram torpaqların azadlığı uğruna getdiyinə görə, canın qurban verdiyinə görə. Amma mənə bir neçə təkliflər də olub ki, biz gedək işğaldan azad olunan torpaqları sən gəzirək. Mən ora gedə bilmirəm. Çünki mən ora mehmanla gedə bilərdim. Mən ora mehman apara bilərdim. Mən günümü Bərdə Şəhidlə xiyabanda keçirəm, mehmanın yanında. Qardaşım şəhidliyindən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev qardaşıma Azərbaycanın ən yüksək ordenlərindən olan Qarabağ ordenini verib, döyüş xidmətini qiymətləndirilibdi. Sonra vətən uğrunda verilib, Füzulinin azadlıq uğrunda verilibdi. Mən də qardaşımla fəxr edirəm, cəmi şəhidlərimizlə fəxr edirəm. Hər birisi mənim qardaşımdır, şəhid analar da anamdır.